Salam əziz abdiriyentlər. Deməli, mən bu gün sizə yenə pəssizlərdən birini izah edəcəm. Keçən mətnimizi oxuyaq, ilk öncə tərcümə edək. Görək burda nə istəyir bizdən. Deməli, indi deyir: "Scientists explain that weeping is a part of human emotional expressions." Alimlər deyir, izah edirlər ki, ağlamaq ə, deməli İnsan bədəninin emosional ifadə edir. İnsan bədən insan bədəni deməli emosiyalarını ifadə edir belə deyək. Tears formed while crying are associated with strong emotions such as sorrow, grief and also joy, happiness and love. Them. Və göz yaşları deməli ə, formalaşır ə, hansı ki ağlayarkən güclü emosiyalarla əlaqəli olaraq formalaşır. Deməli, kədər, qəm-güssə, həmçinin sevinç, xoşbəxtlik və gülüş kimi deməli güclü emosiyalarla əlaqəli olaraq ə, ağlamaq, ə, yəni gözyaşları formalaşır. Tears mainly consist of water, salt and minerals. Və gözyaşları əsasən sudan, duzdan və minerallardan ibarətdir. Research have found that crying normalizes uh, nervous system and helps people to relax. Və tədqiqatçılar uh, tapmışdılar ki, belə deyək, ağlamaq uh, deməli bağlayarkən əsəb sistemləri ə, sistemləri normallaşdırır və insanları ə, rahat hiss etməyə ə, kömək edir. Uh, they may also relieve both physical and emotional pain. Yəni onlar həmçinin deməli fiziki və emosional ağrıları da sağalda bilirlər. When humans cry in response to stress, they are TS cantine in number of stress hormones and as chemicals və insan ağlayanda, deməli stressə cavab olaraq ağlayanda, onların göz yaşları çoxlu sayda stress hormonlarından ibarət, çoxlu sayda stress hormonlarından və başqa kimyəvi maddələrdən ibarət olur crying can videos uh, the levels of these chemicals in the body and helps people to lift their spirit and uh, improve their mood və ağlayarkən ə, deməli ə, həmin o bədəndəki kimya bu kimyəvi maddələrin səviyyəsi azalır və insanlara kömək edir ki, onların əhval-ruhiyyəsini belə deyək, qaldırmağa, inkişaf etdirməyə kömək edir. Emotional tears can contain uh more protein based hormones which make people feel good. Və emosional gözyaşları, deməli, daha çox protein əsaslı hormonlardan, belə deyək, ibarətdir ki, hansı ki, o da ionlar da insanları yaxşı hiss etməyə, hiss etməyə məcbur edir. Good effects of crying such as calming, good mood, pain relieving may help a person fall asleep möyəzlə və e, ağlamağın yaxşı effektləri də var ki, hansı ki, sakitləşdirici, yaxşı e, əhval-ruhiyə və ə, ağrını azaltmaq, sağaltmaq kimi a, e, deməli kömək edir insanlara ki, hansı ki, yuxusuzluğa da asanlıqla a, kömək edə bilər. Tears not only regulate humans emotions, but also protect the eyes. Və göz yaşları yal Uh, regulate yəni uh, insanların immunitetini nizamlamaq, həmçinin proteksiya uh, və gözləri də müdafiə edir. They as have an important role in maintaining the healthy functioning of the eyes. Və göz yaşları vacibdir, uh, vacib rol oynayır, hansı ki belə deyək, gözlərin funksiyasının sağlam olmasında, yəni sağlam qorunub saxlanılmasında vacib rol oynayır. They prevent the eyes from dryness and keep them clean. Yəni onlar deməli prevent qarşısını alırlar nəyin? Belə deyək, gözdə olan quruluğun qarşısını alırlar və həmçinin onları keep clean, təmiz saxlayırlar. External objects that entered the eye are washed out by tears. Və xarici, yəni obyektlər ki, gözə daxil olurlar, onlar gözyaşları tərəfindən yuyulub atılır. Deməli, bu mətnimizdə söhbət nədən getdi? Təbii ki, gözyaşlarından. İndi bax keçək suallarımıza görək, suallar nəyə soruşur. Deməli, the passage is mainly about. Mətn əsasən nə haqqındadır? Deməli, hormones and other chemicals. Hormonlar və başqa kimyəvi maddələr. Xeyr, burada hansı hormonlardan söhbət gedirdi? Ki, sadəcə hormonlar haqqında bir iki cümlə vardı ki, o da hansı ki, ə, deməli, insan bədənində olan hormonlardan söhbət gedirdi. The functions of eyes. Gözlərin funksiyası. Xeyr, gözün funksiyasından danışmırdıq. The strong emotions. Güclü emosiyalar. Təbii ki, xeyr. Benefits of crying ağlamanın faydaları. Okay, ola bilər. Buna nöqtə qoyaq. İndi nədir? Humans emotions. İnsanın emosiyaları. Təbii ki, xeyr, insan emosiyasına söhbət getmirdi. Söhbət əsasən nədən gedirdi? Göz yaşından, ağlamaqdan və ağlamağın insan üçün, ə, yəni insan bədəni üçün faydalarından söhbət gedirdi. Təbii ki, biz sevinəndə, güləndə, ə, kədərlənərkəndə o hisslərimizi, emosiyalarımızı göz yaşı ilə ifadə edə bilərik. Deməli, İndi nə deyir? Choose the correct variant according to the passage. Mətnə uyğun olan düzgün variantı seçməliyəm. Deməli, T as protect the eyes from. Göz yaşlarını müdafiə edir. The eyes from nədən müdafiədir? Bax, sualı düzgün başa düşək. Göz yaşları, gözləri nədən müdafiə edir? Bax, burada cümləmizdə var idi. Dryness quruluqdan ə, ə, quruluğun qarşısında olur və onları neyin yer təmiz saxlayır. İndi gəlin görək baxaq. Deməli 4 deməli çirkdən saxlayırmı və qoruyub saxlayırmı? Bəli, bunu götürə bilər. Çünki dedi ki, təmiz saxlayır. Baxın, sakitlikdən müdafiə eləyir, xeyr. Sualı düzgün başa düşmək lazımdır. Drainis quruluqdan müdafiədirdi. Bəli, burada var idi gördüyümüz kimi baxın. Klinik isə təmizlikdən müdafiədir. Xeyr, tam maksindən çıxdı müdafiədirdi. Deməli, doğru variantımız nə olar? 1 və 3, B variantı. Ə, uh, tutsə correct answerə tutsə keyfiyyətli suala düzgün cavab verəcək. Deməli, mətnə uyğun olaraq uh, What do tears consist of? Gözyaşları nədən ibarətdir? Gəlin baxaq. Deməli, biz bayaq oxuduq, gözyaşları nədən ibarətdir? Baxın, consist of water, su, salt, tuz və minerallardan. Deməli, eyni cümlədə eyni sözləri burda axtar tapa bilərikmi? Bəli, baxın, water varmı? Var external object xarici obyektlər xeyr. Salt duzlar var idi və bu da minerallar. Deməli 1 3 4 doğru variantımız. Əminliklə A variantıdır. Sadəcə olaraq diqqətli olun belə testləri işləyərkən. Deməli which statements are correct according to the passage? Mətnə uyğun olaraq hansı deməli doğrudur? Baxaq. T as decrease a uh, decrease uh, human's physical and emotional suffering. Uh, deyir ki, göz yaşları decrease azaldır insanın fiziki və emosional uh, emosionallığını azaldırdı mə? Uh, bəli, var idi orada belə bir şey. Uh, Müdafiildir də, yəni qoruyub saxlayır. Uh, bunu saxlaq. Uh, T as increase the uh, stress. Homos in zibulat qandakı deməli stres hormonlarını inkriz xeyr belə bir şey yox idi. TS improves the function-nı deməli of gözlərin gözlərin funksiyasını inkişaf elətdirirdi. Bəli, bu da var idi. Yes make human become more it. Deyir ki, göz yaşları məcbur edir insanın daha narahat olmağa. Təbii ki, belə bir şey yoxdur. Dedi ki, ne idi? Relax, rahatladırdı tam əksinə. Ona görə doğru variant kimi biz nəyə götürərik? 1 və 3 bizim doğru variantımız olar. C variantı. Zən Complete the sentence according to the passage. Mətnə uyğun olaraq tamamlamalıyıq deməli cümləmizi. Deyək ki, is a part of humans emotional expression. Aa, i̇nsanın emosional ifadəsinin bir hissəsidir. Nədən getirdi söhbət? Baxın, elə birinci cümləmizdir burada. Is a part of nə? Baxın, humans emotional expression. Deməli, nəyi nə yaza bilərik? weeping or e, yaza bilərik biz bu yerin yerinə yaza bilərik e, crying də yaza bilərik ağlamaq yaza bilərik. Yəni fərqi yoxdur crying or e, weeping. Weepingin e, əsasən mənası ağlayan deməkdir, həm də şivən mənasını ifadə edir. Belə hərfi tərcümə etsək, amma yəni biz burada crying yazsaq daha doğru məna alınar. Amma yəni weepingi də yazsaz Yəni səhv variant kimi götürülməz. Zenbaha qaltıncı sualımıza, A, deməli biz bura nə yaza bilərdik? Dedik ki, yaza bilərdik nə? crying. Mhm. Crying nə oldu? Təbii ki, ağlama, yəni gözyaşa. İndi baxaq bura. Rationalize right, the equation view on words according to the passage mətnə uyğun olaraq öz şəxsi sözlərimizlə əlavə etməliyik. Deməli, what are external objects interned the I watched out by. And yer ki nə ə, xarici obyektləri gözlərdən yuyub aparır. Ən sonuncu cümləmiz baxın, by TS are watched məçul növlü cümlədir deməli göz yaşları tərəfindən yuyub aparılır da. Biz bura nə yaza bilərik? T yaza bilərikmi? Bəli. Göz yaşları, yəni yuyub aparırdı. Aha. İndi baxaq 7-ci sualımıza. Which word in paragraph? Deməli, to rest and become come and list word. Rah istincəlmək, e, deməli, e, sakit olmaq və az narahat olmaq. Bu nədir? Bunun mənası mətnində nə idi? Əgər rahatsansaz, sakitdənsə, e, nəyidir? Relax yaza bilərikmi biz bura? Harda da söz cümləmiz? Baxın, e, ümumi mənanı tapıb tapmaq olur. Amma tapmaq istəram iminə həmin cümlələni sizə ki, hansı ki insan dedi ki, relaks. Baxın, ə, insan bədənini, hormonlarını sakitləşdirir və relaks rahatlaşdırır. Yəni burada biz yaza bilərik nə? Relaks. Mhm əgəsiz çıxır yazdıklarım üzrə sayım. Deməli, e, burada complete the sentence yenə view on words according to the capacity. Yenə mətnin ğrunu olaraq bu sözlərimizin tamamlayacağıq. Deməli, when you cry the levels of some chemicals in the body. Sən ağlayanda bəzi kimyəvi maddələrin səviyyəsi bədəndə nə olurdu? Biz dedik ki, ağlayarkən kimyəvi maddələrin səviyyəsi var idi burdakı, hansı ki, azalırdı baxaq. aha. hardaydı? radius baxam. crying ağlayarkən nə olur? radius azalır. həmin o bədəndəki kimyəvi maddələrin səviyyəsi. deməli biz bura məsələn yaza bilərik radius. ondan sonra sinonime gedə bilər. decrease, diminish. yəni bunların hamısı azalmaq deməkdir. istənilən birini yaza bilərsiniz.